Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə qurbanlıq ətdən nə pişirim deyə fikirləşirsinizsə, çox gözəl, ləzzətli, dadlı, vaxt aparmadan, çox qab bulaşdırmadan ərsiyə gətirəcəyiniz möhtəşəm bir kələfurum mu deyim, buğlamanın mı deyim, hazırlanmasını paylaşmaq istəyirəm. İndi keçək hazırlama qaydasına. Buğlamanı hazırlamaq üçün biz tərəflərdə pomidorla, soğanla, biberlə hazırlananda buğlama deyilir. Amma tək ətin özü ilə hazırlanana kələfur deyirik. Buğlamanı hazırlamaq üçün öncə qoyun ətinin baxın bu hissələrindən istifadə edəcəm. Yəni qoyunun qol hissələrindən istifadə edəcəm. Mən 4 nəfərlik yeməyi hazırlayıram. Siz də yəni nəzərə alın ona görə. 4 ədəd soğandan orta boy istifadə etmişəm. 2 ədəd biberdən, 2 ədəd pomidordan. Bu cür alça, zoğal, sonra gavalı turşusundan istifadə edəcəm bir ovuc. Sonra ədvalardan qara istiot, sarı kök, duz, kəkotu və rozmarin, yəni biberiyə otundan istifadə edəcəm. Öncə qeyd edim ki, mən güvəcdə hazırlayacağım. Bu güvəci də İsmailıda Lahıcdan almışdım. Çox bəyəndim. Adətən aldığım güvəclərin içərisi şirəsizdir. Amma bu artıq şirələnmiş güvəcdir. Bu da o deməkdir ki, yəni mən artıq əziyyət çəkib bir də güvəci quyruqlu suda, duzlu suda bişirməyəcəm. Güvəc də bilirsiniz ki, yemək əgər ləzzətli pişirirsinizsə, güvəc bir 10 dəfə də artıq ləzzət qatır yeməyə. Öncəliklə, ətin üzərinə ədvaları əlavə edirəm, yəni sarı kök, kəkotu, duz, qara istiot və biberiyəni. Ədvalardan biberiyə ola bilsin ki, çoxlarınızın evində olmasın, bütün marketlərdə satılır. Olmasa da eyb yox, tək kəkotudan istifadə edə bilərsiniz. Əti yaxşı-yaxşı ədvalarla qatışdırıram. Yaxşı olar ki, gecədən bastırma eləyib saxlayasınız. Vaxtınız yoxdursa elə hazırlayacağınız anda, yəni ədvaları əlavə edə bilərsiniz. Qatışdırıram. Güvəcin içərisinə öncə bir 60 qram yağ əlavə edirəm. Kərə yağından istifadə edirəm. 60 qram yağ əlavə edirəm. Bunu niyə əlavə edirəm? Yağ, kərə yağı qoyunun ətinin bilirsiniz ki, spesifik iyi olur. Həmin o iyi öldürür. Yəni, önə çıxan kərə yağının iyi olur yemək pişdiyi zaman. Və güvəcin altından öncə soğanın yarısını əlavə edirəm. Üzərindən ətləri yığıram. Soğanı altdan əlavə etməyim ona görədir ki, pişdiyi zaman soğan suyunu buraxacaq, ət yanmayacaq. Yəni, ola bilsin ki, ətləri altdan, yəni boş soğansız düzəsiniz və ət suyunu gec buraxsın, amma soğanı altdan ilk öncə yerləşdirdiyiniz zaman soğan tez bir zamanda suyunu buraxır. Və ətin üzərindən də yenidən qalan soğanları əlavə edirəm, biberi əlavə edirəm və pomidoru da əlavə edirəm, turşuları da əlavə edirəm. Pomidorları ən üst qatdan ona görə yığıram ki, həm bişdiyi zaman yəni ətin altında qalıb əzilməsin, görüntüsünü itirməsin, həm də bütün suyunu pomidor ətin üzərindən aşağıya doğru buraxsın. Və güvəcin qapağını bağlayıram, heç bir su əlavə etmədən tərəvəzlərin öz suyunda bişirirəm. İndi sual verəcəksiniz ki, sarımsaq niyə əlavə etmədim? Mən böyüklərimdən belə görmüşəm və eşitmişəm ki, qurbanlıq ətə bişdiyi zaman sarımsaq vurmaq olmaz. Və qazın altını çox az vamxodda yandırıram və 2 saat yarım buğlamamı bişirirəm. 2 saat yarımdan sonra buğlamam artıq hazır olacaqdır. 2 saatdan sonra güvəcin qapağını açıram və bu möhtəşəm qoxunun şahidi oluram.
Yarım saat var hələ ətin bişməyinə. Artıq 2 saatdan sonra belə ət yumşalır, amma tam yumşaq olması üçün yarım saatda bişirmək lazımdır. Görürsünüz, mən pomidorları lap üst qata yığdığım üçün pomidorlar nə formasını itirməyibdi, nə görüntüsünü itirməyibdi, amma çox gözəl şəkildə də suyunu buraxıbdı. Fikir verdinizsə, mən qazana su əlavə etmədim, amma tərəvəzlərin və ətin suyu yetəri qədər çıxıbdı. Suyun rəngini də göstərirəm, baxın, möhtəşəm bir rəngi var. Əsl buğlamanın suyunun rəngi məhz bu rəngdə olmalıdır. Qapağını bağlayıb yarım saatda bişirirəm. Yarım saat da keçdi və ümumilikdə 2 saat yarıma yeməyim tam hazır oldu. Qazın altını söndürmüşəm. Sadəcə olaraq güvəcin istiliyindən yemək gördüyünüz kimi bu cür hələ də sanki qazın altı yanlıymış kimi bişir. Güvəcin ən özəlliklərindən biri də odur ki, bu cür isti-isti güvəci süfrəyə aparıb, yəni süfrədə də məhz bu cür güvəcin özündən təqdim edə bilərsiniz. İndi mən ətin necə gözəl şəkildə bişdiyini, suyunun necə gözəl bir rəngdə olduğunu göstərəcəm sizə. Mənim üçün dünyanın ən bəlkə də asan, ən tez başa gələn, zəhmətsiz, əziyyətsiz yeməklərindən biri də məhz buğlama, kəlafur, xaşlama, məhz bu tipli yeməklərdir. Çünki doğradın, yığdın qazana və qoydun, sadəcə saat vaxtını düzgün bilməlisən ki, neçə saatdan sonra ət əzilməyəcək, neçə saatdan sonra ət tam, yəni bişmiş olacaqdır. Bugün də mən çox şərhlərinizi nəzərə alaraq məhz buğlama hazırladım. Suyunun necə gözəl olduğunu bir daha göstərirəm. Baxın, rəngi yerində, yağa düşməyi yerində. Dadından isə inanın ki, söz açmağa belə ehtiyac yoxdur. Dadı görüntüsündən bəllidir ki, bu yeməyin dadı necə gözəldir. Əgər buğlama, xaşlama, kəlafur bu yeməklərdə sümük ətdən ayrılırsa, deməli yemək mükəmməl şəkildə bişibdir. Baxın, bu cür. Görürsünüz, sümük rahatlıqla ətdən ayrıldı və ətin özü də çox gözəl şəkildə bişir. Yəni, norması Vamhotda 2 saat yarım istədiyiniz, yəni bu şəkildə sizin də hazırladığınız yemək bişəcək. Bu qədər. Bu da mənim sizinlə paylaşmaq istədiyim növbəti ləzzətli bir təamın hazırlanması idi. İnşallah ki, bəyənərsiniz. İnşallah ki, sizə xeyirli bir video olar. Göz haqqınızı halal edərsiniz. Allah heç kəsin gözünü, heç kəsin qazanında qoymasın inşallah. Hər birinizə bol ruzu, bərəkət arzulayıram. Əgər videonu bəyəndinizsə, sizə xeyirli bir video oldusa, onda videonun aşağısındakı yuxarı əl işarəsini, yəni like düyməsini basaraq kanalıma dəstək olmanızı xahiş edirəm sizdən. Abunə olaraq da kanalıma hər gün yeni-yeni çıxan videolarımdan ən tez siz xəbərdar olacaqsınız. Şərhlərinizi gözləyirəm, siz necə bişirirsiniz, o mənim üçün çox maraqlıdır. Yaza bilərsiniz, sağ olun, salamatla qalın.